بسم الله الرحمن الرحيم. الحمد لله والصلاة والسلام على أشرف الأنبياء والمرسلين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، ينا پیغمبر صلى الله عليه وسلم اعتبار ده ابن كثير رحمه الله باب باغلير hədis gətirir. Xaracna ma'a Rasulillahi sallallahu aleyhi və səlləm. Deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər biz yola çıxdıq. Hətta idə kunna vaddən, vaddən deyən yerə çatanda qalə məkanikum hətta ətikum. Yəni, siz dayanın. Məkanikum, yəni yerinizdə dayanın, hətta mən sizə qayıdana qədər. Fəntalaqa, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm onları qoyub gedir. Thummə cəənə və huvə səqil. Və sonra deyir ki, bizim yanımıza qayıtdı və o səqil idi, yəni ağır idi. Yəni, üzündən, onun deyək ki, yerişindən üstündə elə bil ki, yük var idi. İnni ətəytü qabrə ummi Muhammed. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən Muhammedin anasının qəbrindən yanına gəldim. Fəsəəltu Rabbi şəfa'a. Mən deyir Allah Taala Allahdan öz Rəbbimdən şəfaət istədim. Yəni ləhə fəmənəniha. Yəni mənə qadağan elədi ki, yəni ona şəfaət diləmə. Hədis, yəni şək yoxdur ki, hədis yəni səhidir. Hədis səhidir. Sonra və inni kuntu nəhəytukum ən ziyarətil qubur fəzuruha. Sonra deyim, mən deyim sizə qəbirləri ziyarət etməyi qadağan etdim, indi isə onu ziyarət edin. Yəni, İslamın əvvəlində qəbirləri ziyarət eləmək qadağan idi. Buna deyirlər ki, mənsux və nəsx. Yəni, sonra bu hədisi nəsx elədi. Bir hədisin özündə birinci qadağan eləmişdi, sonra icazə vermişdi. Başqa bir ləfzdə gəlmişdi ki, intəhən nəbiyyü sallallahu aleyhi və səlləm ilə rəsmi qabri fəcələs. Bir qəbrin yanına gəlir və orada oturur. Və cələsən nəzü həvlə və insanlar da onun ətrafında olur. Fəcələsi yuhərdiku rəsəhu kəl müxatib. Elə bil ki, başını tərpətir. Peyğəmbər sallallahu aleyhi və səlləm başını tərpətir. Thummə bəkə. Sonra ağlayır. Fəstəqbələhu Umar. Və Ömər radiyallahu onun qabağına gəlir və qabağında durur. Fəqalə mə yubkikə ya Rasulallah, səni ağladan nədir ey Allahın Rasulü? Qalə, hədə qabru Əminə binti Vahb. Deyir ki, bu Vahb qızı Əminədir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm anası idi. İstəzəntu Rabbi fi ən azura qabraha fəəzinəli. Mən deyir, öz Rəbbimdən icazə istədim ki, onun qəbrini ziyarət eləməyə mənə icazə verdi. Və istəzəntuhu fil istiğfar ləhə fəəbə aləyyə və deyir ki, onun üçün bağışlanma diləmək üçün Allah Tealadan icazə aldım, mənə icazə vermədi. Və ədrakətni rıqqətuhə fəbəkeytu. Yəni, onun deyir ki, mülayimçılığı, onun deyir ki, və ədrakətni rıqqətuhə fəbəkeytu. Yəni, onun deyir ki, maha balaca vaxtı olan mülayimlığı, maha qarşı olan sevgisi, elə bir ki, yəni, maha çatdı, mən dərk elədim, mənim xəyalıma gəldi və deyir, mən ağladım. Hədis yenə də, yəni, səhidi bütün yollarla İslamları səhidir. Elhamdülillah, tək Şeyx Albani onu səhiləşdirməyib. Çox alimlər, ondan sonra İbn-i Hibban, Vəl-Həkim, Vəl-Zəhəbi, bunlar hamısı İmam Navavi, ondan sonra İbn-i Həcər, bunlar hamısı hədis alimləridir. Hamısı bu hədisi səhiləşdiriblər. Qalə fəmə rəaytu sa'atə əksər bəkiyə min tilkə sa'ə. Sahaba radiyallahu anhu deyir ki, mən deyir Peyğəmbər sallallahu aleyhi və səlləmi yəni ondan çox ağlayan görmədim. Yəni ən çox ağlayan gün
o günü olmuştu. Peygamber sallallahu aleyhi ve sellem. Ve raval Beyhaki min tariqin uhra ve başka Beyhaki rahimahullah, o da hadis alimlerindendi. Deyir ki, başka rivayette de gelen o huwa el hakim min hadis Abdullah ibn Mesud. Abdullah ibn Mesud'dan gelen hadiste ve rava Muslim an Abi Hureyre ve Muslim de rivayet etmişti Abu Hureyre'dan. Muslim'de gelen kitapta, Muslim'de getiren kitapta Ebu Hureyre radıyallahu anh peygamber sasından rivayet etmişti. Zara Nebiyyü sallallahu aleyhi ve sellem kabra ummihi. Peygamber sallallahu aleyhi ve sellem öz anasının kabrini ziyaret eledi. Febeka ve ebka men havlehu. Ve deyir ki peygamber sallallahu aleyhi ve sellem ağladı ve etrafındakileri de ağlattı. Thumma kal, sonra dedi. İstezentu Rabbi fi ziyareti kabri ummi fe ezine li. Yani hemenki hadisi sadece bir balaca fark var. Medim Allah'tan istedim ki öz anamın kabrini ziyaret etmeye ama icazı verdi. Ve istezentu fil istiğfar laha fe lem ye'zen li. Ve bağışlanma için Allah Teala'dan istedim ki anama bağışlanma dileyim ve mene icazı vermedi. Fezurul kubur. Fezurul kubur. Yani kabirleri ziyaret edin. Tuzekkirukumul maut. O diyor çünkü ölümü hatırladır. İnsanlara ölümü hatırladır. Müslim'de gelen hadiste enne racülen kâle ya Resulallah. Bir kişi peygamber sallallahu aleyhi ve selleme deyir ki eyne ebi. Benim atam hardadır. Kâle finnar. Senin atan oddadır. Felemme kaffe da'ahu. O zaman kişi artık işidende ki atası oddadır. Kederlenir ve çözülüp gedenden sonra Peygamber sözüm onu çağırır. İnne ebi ve ebeke finnar. Senin atan da benim atam da oddadır. Hadis Müslim'de gelip. Hadis Müslim'de gelip. Şeyh Albani'nin sonra burada geçen sözleri var. Onları da inşallah hadisleri kurtarandan sonra danışacak o barıdır. Sonra yine başka bir hadis gelir ki Ce'a Arabin ile Nebi sallallahu aleyhi ve sellem. Peygamber sallallahu aleyhi ve sellem yana bir Arap gelir. Fekale inne ebi kâne yasilu ve kâne ve kân. Ve deyir ki benim atam kohumluk alakalarını birleştirir. Çünkü o vakti cahillik dövründe yaşasaydılar, yani müşrik olsaydılar da yine onlar yakışı emellerden hiç vakti kalmaz idiler. Müşriklerin ne kadar güzel sıfatları var idi. Kâne yasilu ve kâne ve kâne fe eyne huva. Yani filan yaxşı əməlləri görərdi, sədəqədi, ondan sonra başqa əməllər. Deyir ki, o hardadır, Peyğəmbər səsəm deyir ki, o oddadır. Qalifə kə ənnəl ə'rəb və cədə min zəlifə qalə ya Rasulallah, əynə əbukə? Qalə. Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, atan hardadır. Peyğəmbər səsəm sahabəyə deyir ki, o Arabi haytu ma'maratu bi qabri kafir. Kafirin qəbrinin yanından keçəndə fəbəşşirhu binnar. Onu deyə odla müjdələ. Onu odla müjdələ. Başqa bir rivayətdə də gəlmişdi ki, o əmənki Ərəb İslam'a girir. Bədə zəlikə fəqala və sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem mənə dedi ki, "Laqad kallafani Rasulullah sallallahu aleyhi ve sellem ta'ban" Mâ marartu bi qabri kâfirin illâ beşşerduhu binnâr. Yani beni mükellef elemişti o emelle ki ben kafirin qabrinin yanından geçende onu odla müjdeliyim. Sonra vel maksud enne Abdülmuttalib mâta alâ mâ kâne aleyhi min dinil cahiliye. Burada hoca artık maksud, maksat odur ki Abdülmuttalib cahillik dini üzerinde ölmüştü. Abdülmuttalib cahillik dini üzerinde ölmüştü. Hilafen li firqati şi'a fi. Ama deyir ki şiye firgesi var. Ali radıyallahu anh üstün tutanlar. Şek yoktu ki onlar hamısından üstün tuturlar. Abu Bekir'den ve Ömer'den. Biz de deyirik ki Ali radıyallahu anh sahabedi. Elbette ki o yani dört halifeden birisidir. Ama bunlar kimi demirik. Bunlar Peygamber sallallahu aleyhi ve sellem adından yalan danışırlar. Ve hemenki o firge Abdul demeli hilaf olublar. Yani onlar deyirler ki Abdülmuttalib
Müslüman kimi ölüb, Abu Talib Müslüman kimi ölüb, belə iddialar eləyirlər. Onun oğlu Abu Talib necə ki o barədə gələcək. Birinci növbədə ona biz deyirik ki, birinci növbədə onun əksi gəlmişdi, bunlar gətirirlər hədisi. Yəni Fatimə radiyallahu anhın elə bir ki, o ləalləkə belə, yəni orada gəlir ki, elə bir ki, mən deyir, onu cənnətdə gördüm. Hədis qondarmadır. Hədis yəni zəifdir. Hədis heç bir halda səhi deyil. Hədisin isnadı zəifdir. Açıq aydın da mətində şeyx deyir ki, birinci növbədə bizim şərtlərimizdən deyil. Biz bu kitabı, yəni təhqiq eləyəndə İbn Kəsir rəhiməhullah şərtlər üzərində təhqiq eləyib, yazıb, yəni səhi hədislərlə. Birinci növbədə bu hədis zəifdir, isnadı zəifdir. İkinci növbədə mətində inkarlıq var. Yəni mətin yəni düzgün deyil. Düzgün deyil. Müəllif də Şeyx Albanidəki müəllif İbn Kəsir özü də danışıb ki, bu hədis zəifdir. Bunu gətirirlər ki, Abu Talib, yəni və onun atası, yəni cənnətdə onun yəni Fatimə radiyallahu anh görüb, bu hədislər zəifdir. Bu hədislər zəifdir. Və sonra şək yoxdur ki, فَكَانَ لَا يَكُونَ أَبَوَاهُ وَجَدُّهُ عَلَيْهِ السَّلَامُ وَسَلَامُ بِحَدِهِ السِّفَةِ فِي الْآخِرَةِ وَقَدْ يَكُونَ يَعْبُدُونَ الْوَسَطِ Beyhəqi rəhiməullah gətirir ki, bu hədislərdən sonra, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem atası və onun babası, bunlar hamısı, yəni bütlərə ibadət edirdilər. حَتَّى مَاتُوا وَلَمْ يُدِينُوا بِدِينِ عِيسَى اِبْنِ مَرْيَمْ عَلَيْهِسَّلَامُ Onlar öldülər, heç vaxtı İsa aleyhisselamın dininə daxil olmadılar. Yəni, çünki Peyğəmbər sallallahu aleyhi ve sellemdən qaba İsa aleyhisselam var idi. Və kufruhum la yuqdah fi nesebi aleyhissalatu vesselam. Sonra deyir ki, İbn Kəsir rəhiməhullah, şək yoxdur ki. Onların kafir olması Peyğəmbər sallallahu aleyhi ve sellem nəslinə, onun zürriyyətinə, onun nəsəbinə zərər gətirmir. Çünki deyir, kafirlərin nikahı səhidir. Sən görmürsənmi ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin dövründə insanlar İslam'a girirdi. Öz zövcələri ilə bərabər Peyğəmbər sallallahu aleyhi ve sellem təzədən nikah eləməyə onlara əmir etmirdi. Və onları da ayırmırdı. Və onlar da necə ki cahillik dövründə müşrik olduğu halda yəni evlənmişdilər və İslam'a girəndən sonra da onların evliliği bu formada qalmışdı. Deməli, yəni onların nikahı İslamda olduğu kimidir. İslamın nikahı kimidir. Sonra burada gətirir ki, necə ki İbrahim aleyhisselam, bunu deyən Şeyx Albanidir, necə ki deyir, İbrahim aleyhisselamın atası müşrik idi, açıq aydın Quran var, dəlillər var. İbrahim aleyhisselamın nəslinə, çünki bütün peyğəmbərlərin nəsli şərəfli olur, yəni heç vaxtı zina ilə doğulmurlar. Onların nikahları, onların küfrü onların nikahlarına zərər gətirmir. Necə ki Allah-u Teala En'am surəsinin 74-cü ayəsində bildirir ki, Allah-u Teala İbrahim aleyhisselamın atası, yəni kafir olub. Yəni İbrahim aleyhisselamın öz atasına deyir ki, Azərə, sən deyir, yəni, bütləri ilahlar mı götürürsən? İnni araka və qavməka fi dalalin mubin. Səni də və sənin cəmaatını da mən açıq aydın, yəni azan, azmış görürəm. Bu da açıq aydın dəlildir. Sonra başqa ayədə Allah-u Teala buyurur ki, Tövbə surəsinin 113-cü, 114-cü ayəsində, yəni, Peyğəmbərə yanaşmaz ki, yəni müşriklərə, və iman gətirənlərə və Peyğəmbərə yaraşmaz ki, müşriklərə istiğfar eləsinlər. Sonra gətirir artıq kimi İbrahim aleyhisselam öz atasına qarşı istiğfar eləyir, amma bilmirdi.
O zaman ki bildi ki artık Allah'ın düşmənidir və uzaqlaşdı. Yəni Tövbə surəsi 113-cü, 114-cü ayələri oxusaz bundan başa düşəcək. Sonra Şeyx Albani rahimehullahın gözəl burada sözləri var bu barədə. Bu hansı ki bizdən hədislər keçmişdi. Bu barədə Şeyx Albani rahimehullahın gözəl sözləri var. Birinci növbədə Şeyx deyir ki, Subhanallah. Yəni Allah Teala münəzzəhdir. Hal hada mövqif men yu'mini bi Rasulillahi avvalan. Bu hədisləri inkar eləmək hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellemin anası və atası deyirlər ki müsəlmandır. Və hədisləri inkar eləyirlər. Ya hədisləri yozurlar, ya fırlayırlar. İkinci növbədə yəni Allah'a və Rasuluna iman gətirən adam hərəkəti bu mu olmalı? İkinci növbədə sən sadiq, ixlaslı alimlərə qarşı sənin hərəkətin bu mu olmalı? Hansı ki onlar o hədisləri bizə Peyğəmbər sallallahu aleyhi ve sellemdən heç bir səhv eləmədən, heç bir hərəkəsini dəyişdirmədən sahabələrdən götürərək bizə çatdırmışdılar. Və onu qorumuşdular, və onu əzbərləmişdilər. Və səhi olanla səhi olmayanı ayırmışdılar. Və bu hədisin səhi olması üçün ittifak var. Amma bəziləri mu'təzilə əqidələri var. Hansı ki, ağlığı üstün tuturlar. Şək yoxdur ki, bu da bugün yayılıb bu firqə. Elə bir ki, aqlaniyyə firqəsi deyilir. Aqlaniyyə. Aqlaniyyə nədir? Hansısa bir hədis ağla uyğun gəldisə onu götürürlər. Yox, ağla uyğun gəlmədisə deyirlər ki, bu hədis səhih ola bilməz və yaxud da ki, yozurlar və yaxud da ki, onu yəni, fırladırlar. Yəni, şək yoxdur ki, bu da mu'təzilənin şək yoxdur ki, əqidəsidir. Onlar hədisi necə səhihləşdirirlər? Necə zəifləşdirirlər? Ağılla. Subhanallah. Əgər din o olsaydı, onda məhz ayağın altına yox, üstünə yox, altına çəkilərdi. Ağılla hədisi zəifləşdirirlər, ağılla hədisi səhihləşdirirlər. Bu da yəni şək yoxdur, aqlaniyyə firqəsidir. Qur'aniyyə firqəsinə yaxın olan bir firqədir. Yəni onlar bu hədisi əslində, yəni yoxa çıxara bilməsələr, yozurlar. Yozurlar. Və deyirlər ki, məsələn, niyə görə Allah Teala Peyğəmbər sallallahu aleyhi və səlləmin anasına istiğfarı qadağan etmir? Çünki deyir, o yer istiğfar olan yer deyil. Nə qədər hədislər var ki, subhanallah, Peyğəmbər sallallahu aleyhi və səlləm qəbirdə deyir ki, qardaşınız üçün istiğfar diliyin, bağışlanma diliyin, sabitçilik istəyin və özü də istiğfar eləyib. Və həmçinin gətirirlər ki, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm istiğfar diləmək onda mükəlləf olmamışdı. Sonra mükəlləf oldu. Şək yoxdur ki, sələf necə ki şeyxdir ki, biz sələflərdən öyrənmişik ki, ləəllə sözü o deyir ki, ulduzun yanında olan bir söz. Yəni, uzaq bir şeydir. Ulduz necə ki, bizdən uzaqdır, sənin bu gətirdiyin ehtimallar da uzaqdır. Açıq aydın dəlil var ki, yəni, hədislər onu bildirir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmdə ağlaması bunu bildirir. Ki, oddan o oda düşməsin deyə və yaxud oda düşəndə o yanır deyə şəfqətinə görə, yəni oda qarşı olan şəfqətinə görə ağlayır. Bu da açıq aydın hədisi gücləndirir. Necə ki, onu İmam Navavi Rəhiməullah Müslimin şərhində gətirmişdi. Sonra şeyx deyir ki, müşrikləri dünyada olarkən ziyarət eləmələri, onları evlərinə gedib deyək ki, ziyarət eləmələri diri olduğu halda icazəlidir. Əgər ölüyə icazəlidirsə, şək yoxdur ki, öldükdən sonra qəbirsənliyə gedib müşrik də olsa onun qəbrini ziyarət eləmək icazəlidirsə, diri vaxtı da icazəlidir. Və sonra burada yenə gətirir ki, şey faydalardan bir insan küfür üzərində ölərsə, heç bir qohumluq ona fayda verməz. Peyğəmbər sallallahu əleyhi və səlləm onun oğlu idi və yaxud da ki,
amma atasına və anasına fayda vermədi və yaxud da ki əmisinə. Və beləliklə deyir ki, fitrat əhlindən elələri var ki, İbə Allah deyək ki, fitrat əhli, hansı ki, bütlərə ibadət edən fitrat əhli, əgər dəvət gəlib çatmayıbsa, onlar qiyamət günü imtihan olunacaqlar. Amma bütlərə ibadət edənlər, o müşriklər, Peyğəmbərin dövründən qabaq, onlar elələrinə çatmışdı. Elələrinə də çatmamışdı. Sonra burada gəlir ki, necə ki İmam Nəvavi rəhiməhullah bu barədə danışır. Hansı ki, bəzi insanlar inkar edirlər. Deyirlər ki, Peyğəmbər səhəm anası və atası fitrat əhli idi, onlar mümkün deyil ki, əzəb olunsun. Yox. O barədə dəlillər var ki, Peyğəmbər səhəm müşriklərdən, hələ Peyğəmbər özü göndərilməmişdən qabaq, sonra göndərəndən sonra onlar ölmüşdülər, onlara Peyğəmbər səhəm dəvəti gəlib çatmamışdı, amma Peyğəmbər səhəm deyir ki, onlar oddadılar. Deməli, elələrinə çatıb, elələrinə çatmayıb. Çatmayanlar qiyamət günü şək yoxdur ki, imtihan olunacaqlar. Çatanlar da şək yoxdur ki, birbaşa cəhənnəmə girəcəklər. Allah qorusun. Birinci növbədə Peyğəmbər sallallahu aleyhi və sələmin sözü ki, mən deyə Amr ibn Amr Xəzaini gördüm ki, deyir, oddadır, yəni cəhənnəmdədir. Başqa rəvayətlərdə gəlir ki, Abdullah ibn Cəd'an, Peyğəmbər səsindən soruşurlar ki, Abdullah ibn Cəd'an yəni qonaqlara yaxşı hörmət eləyirdi, ondan sonra yəni qul azad eləyirdi, sədəqə verirdi. Peyğəmbər sallallahu aleyhi və səlləm, sonra deyirlər ki, qiyamət günü ona fayda verəcəkmi? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, yox. Çünki o heç vaxtı deməyibdir ki, Allahım məni qiyamət günü günahımı bağışdı. Bu hədis Müslimdə gəlir. Sonra başqa bir rəvayətlərdə gəlmişdi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir səs eşidir. Hansı ki, o cahillik dövründə bastırılmışdı, qəbir əzabı çəkir. Əgər o fitrat əhli olsaydı, nəyə görə qəbir əzabı çəkir? Hələ bu Peyğəmbər əsasən dövründən əvvəl, cahillik dövründə bastıran bir qəbir əzabı eşidir Peyğəmbər. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələm səhədisində deyir ki, əgər siz deyir ki, ölüləri bastırmasaydınız, mən deyir Allah-u Teala'dan istəyərdim ki, Allah-u Teala sizə qəbir əzabını eşitdirsin. Bu da mu'təzilələr deyirlər ki, elə şey ola bilməz. Qəbiri açsan görsən ki, meyit olduğu kimi yatır, heç bir qəbir əzabı yoxdur. Ağınla, hədisləri ağınla səhiləşdirirlər, ağınla da zəifləşdirirlər. Bunlara deyirlər ki, batil aqlaniyə firqəsi. Nə qədər hədislər var ki, cahillik dövründə bastırılan, müşrik şəkilində ölənlər, Peyğəmbər səsəm bəzilərinə demişdi ki, o oddadır, cəhənnəmdədir. Heç Peyğəmbər səsəm gəlməmişdən qabaq. Deməli, elələri var, fitrat əhlidir, xulasa budur. Elələri var, fitrat əhlidir, onlar qiyamət günü şək yoxdur ki, cəm eləməliyik. Çünki səhih hədislər var ki, Peyğəmbər sallallahu aleyhi ve sellem 4 qisim insan qiyamət günü imtihan olunacaq. 4 qisim insan qiyamət günü imtihan olunacaq. Cəm necə eləyirik? Cəm eləyirik ki, məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem əvvəl ölən müşriklər elələri var, fitrat əhli idi, elələri var isə fitrat əhli deyil. Çünki İbrahim aleyhisselamın dəvəti onlara çatmışdı, İsa aleyhisselamın dəvəti onlara çatmışdı, tövhid onlara çatmışdı, sadəcə onlar qəbul eləməmişdilər və o dini qəbul eləməmişdilər. Xülasə budur ki, elələrinə çatmışdı, elələrinə çatmamışdı. Amma Peyğəmbər səhəm kimə deyibsə, filan kəs cəhənnəm əli deməli onlara çatmışdı. Allah təala eşidib əməl eləyən qullardan eləsin. Beləliklə biz iki dənə hədisi cəm elədik.
Birinci hədis Peyğəmbər s.ə.v öz anası haqqında, atası haqqında odda olmasını bildirir və əmisi haqqında bunlara çatmışdır. Başqa bir hədisdə ümumi gəlir ki, 4 qisim insan var, fitrat əhli, ondan sonra dəlilər, ondan sonra haqq çatmayanlar, bunlar qiyamət günü imtihan olunacaqlar. Kar haqqı eşitməyib, bunlar qiyamət günü imtihan olunacaqlar. Allah təala eşidib əməl eləyən qullardan eləsin. Bizi, yəni, aqlaniyyə firqəsindən uzaq eləsin. Çünki aqlaniyyə firqəsi, onda sən dinin yarısını məhv eləmiş olursun. Çünki Qur'an bizə isnadla gəlibsə, yəni isnad odur ki, insan kişilərdən gəlib. Hədislər də o formada bizə gəlib. Allah təala eşidib əməl eləyən qullardan eləsin. Subhanallah, bihamdik, subhanakallah, bihamdik. Əşhədən lə ilə ilə əntə, əstəğfurukə və tubu iləyik.